imkanı var. Məsələn, o adamlar ki, bədənlərinin hərarəti və rütubəti çoxdur. Ya Allah bir farsı germotərdilər. Bəli. Bunlar bu fəsildə bərəks şahiddir, yox, çox rahat və yaxşı olarlar. Vəli, xop, onlar ki, soyuqluq və quruluq bədənlərində vardır. Ənvay xəstəliklər ehtimalı var, bunlara tərəf gələ bilər. Görünsün. Əlbəttə, bu da ərz edeyim ki, bəzi zatlı meyvələr ki, öz fəslində var, bunları tədbir edər. Yəni, cəhət diqqət eləyək. Məsələn, bu fəslin öz meyvələri yeyilsə, bəzi bu xəstəliklər, məsələn, mən vəsvası dediyim, depresiyon dediyim, alma ki, bu fəsildə çox-çox olar, behtərin və yaxşı tərin dərmandır bəraye Bu bu məsələ. məsələ. Ki, Allah, əgər fürsət olsa bir balaca qoriz işarə edərəm Çox ki, gözəl, çox yaxşı olar. bunlardan istifadə eləsinlər. Ya onlar ki, dərilər qurudur. Bu fəsildə quruluq çox olar. Əlbəttə, dərinin quruluğu, çünki keçən dərslərdə dəriyə görə danışmışdıq, onu da məsələn bir ərzəyimiz, dərinin quruluğu iki cür ola bilər. Ya Bəli. quruluq soyuqluqla həmrəh olar, ya quruluq hərarətlə, istiliqlə həmrəh olar. Ki, tədbirləri bir miqdar bir-birlərindən Fərqli. fərqli Doktor, olar. o nə cür bunları ayırd eləmək olar, yəni? Bunlar da çox, şayet bəran ki, ayrılsa, bir miqdar təbib, həkim ola bilir. Bəli, Fizik baxa. ola ki, görə və yaxşı mizacşinas ola bunlar, birini ayrı. Amma biz burada bir şey zatlar deyək ki, ümumiyyətdir bir zat Bəli, olsunlar. hamı üçün faydalı olsun. Məsələn, eləyə bilərlər bədənlərin, onlar ki, bədənləri quruluqdur və soyuq. Soyuq, Allah bir dənə sadə bir zat deyim mizacda. Düzdür ki, ərz elədim ki, gələn həkim ola, təbib ola o adam ki, mizac. Vəli, bir dənə sadə bir zat bərək. O adamlar ki, soyuqluğu çox, soyuğu çox söylürlər. Və məmulən bədənləri harrıdır, istiliqdir. Əlbəttə, bu ümumiyyəti yoxdur. Bunlar çox da, məsələn, o adam ki, məsələn, sinni ya isəqiyə yetişibdir, o şayət soyuğu söyə. Vəli, bədəni lüzumən də isti olmaya, o bir xatir ya isəliq olur. Bəli, o ya, bədənində bəzən bəli. Günün bir müəyyən saatlarında bir hərarət qalxır. Bəli. Bunlar bir xas məsəl. Ya məsələn, bəzi bizim bir xəstəliyimiz var, biz deyək, ehtiqan hərarət. Yəni, bədəndə istiliq bir dəlail ki, valla məcarı bağlanar, məhbus olar. Ələyax soyuq olar, içərdən isti olar adam. Amma əliyyax soyuq olar. Bu cür xəstəliklə çoxdur mərdim. İstəyəm deyəm, ya bu cür bir məsailələr vardır. Bunları fəqat təbib bilər. Yəni bir həkimə müraciət eləmək lazım. Bəli, bunlar çıxandan sonra təbii halətdə, bedun xəstəlik, bedun mərzlik, onlar ki, çox soyuğu söylərlər, bunlar məmulən isti məzazlı, məmulən. Və onlar ki, çox istiyi söylərlər, məmulən soyuq məzazlı. Hətta bəzi insanlar olur ümumilikdə, cənab doktor Mirzə, məsələn, deyirlər ki, ayağımızın altından hərarət gəlir. Yəni, o istiliyi hiss eləyirlər. Yəni, bu tip insanlar da hər halda sərinliyi sevirlər. Əgər xəstəliyi nəzərdə alsaq ki, bir xas xoşluq xəstəlik olsa, bir ayrı bir məsələ üçün ehtimal var. Yine naşiyyaz bir şey ayrı məsail olar. Bəli, məmulu halətdə bedun xəstəlik, bedun mərizlik, bəli, naşiyyaz istiliq ola bilər. Bəli. Dər hər surət bunlar eləyə bilərlər bu fəsildə. Onlar ki, soğudavi məzacdır. Soyuqluq və quruluq bədənlərinə hakimdir. Bu fəsildə hətmən bədənlərin şirin badam yağı ilə roğan mal eləsinlər, yağ çəksinlər. Çox belələrinə faydalı ola bilər. Hətta onlar ki, soğudavi məzazdırlar və dotari depresiyondurlar, dotari vəsvasdırlar. Bunlar da bu işdən bəhrə apararlar, faydalanarlar. Ya elə hamısı sahil əfrat edə bilərlər, bənəfşə yağı təhsilinlər bədən. Bənəfşə yağı da yaxşı. Kədu yağı, bənəfşə yağı. Bunlar hamısı yaxşı ola bilərlər, bu fəsillərə yaxşı ola bilər. Vəli ərz elədim, gələk ki, nə, o mizac nəzərdə. Bunlar ümumiyyətdə istifadə Bu yağlar yaxşıdır, quruluq üçün.